Azərbaycanın müharibə veteranı Ukraynada əsir düşdü. Yaxınları Prezident İlham Əliyevdən kömək istədilər. Göyçay rayon sakini Mustafayeva Zülfiyə Əbdürrəhman qızı yaxın qohumunun Ukrayna-Rusiya müharibəsində əsir götürülməsi ilə bağlı müsafat.com-a müraciət edib. Zülfiyə Mustafayevan saytımıza daxil olan müraciətində deyilir: "Mənim qaynımın oğlu Mustafayev Toğrul Ayazoğlu Rusiya vətəndaşı olduğu üçün onu məcbur müharibə aparıblar və Ukraynada əsir düşüb. Mən buna görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevdən kömək istəyirəm." Toğrul 1989-cu il tarixində Göyçayda anadan olub, vətən müharibəsində iştirak edib və müharibə veteranıdır. Müharibədən sonra burada iş tapmadığı üçün Rusiyaya gedib və orada ailə həyatı qurub. Rusiya vətəndaşı olduğu üçün 2024-cü ilin may ayında onu məcburi müharibə aparıblar. İyul ayında axırıncı dəfə bizimlə telefon əlaqəsi yaratdı. Ondan sonra heç bir əlaqəmiz qalmadı. Sonradan bizə məlum oldu ki, müharibə zamanı yaralanan Toğrul Ukraynaya əsir düşüb. Ağlamaqdan gözlərimizin yaşı quruyub. Toğrulun az yaşlı qızı hər gün atasını soruşur. Nə edəcəyimizi bilmirik. Mən mətbuat vasitəsilə Prezident İlham Əliyevdən, 1-ci vitsi xanım Mehriban xanım Əliyevdən, Obudsman Səbinə Əliyevadan, Ukrayna və Rusiyanın Azərbaycan Respublikasındakı səfirliyindən, Azərbaycan-Ukraynadakı diaspor cəmiyyətindən xahiş edirəm. Toğrulun əsirlikdən azad edilməsinə köməklik göstərir. Onun günahı yoxdur. Məcburi şəkildə müharibə aparılıb. Səsləndirdi Aytən Bəxtiyar qızı. Atasını soruşur. Mən oğlumu istəyirəm. Xahiş edirəm sizdən. Mən onu vətənpərvər böyütmüşəm. Mən onu hər tərəfli vətəninə bağlı bir evlat kimi böyütmüşəm. Mən onu çox çətinliklə böyütmüşəm. Xahiş edirəm sizdən, mənə köməklik eləyin, onu mənə qaytarın, qaytarın, xahiş edirəm.